elə fəaliyyətlər var. Noyabrın 22-sində Beynəlxalq Mətbuat Mərkəzində Açıq Hökumətin təşviqinə dair 2012-2015-ci illər üçün Milli Fəaliyyət Planının icra vəziyyəti müzakirə olunub. İqtisadi Tədqiqatlar Mərkəzinin sədri Qubad İbadoğlu monitoringin nəticələri barədə jurnalistlərə açıqlama verərək deyib ki, Açıq Hökumətin təşviqi üzrə Milli Fəaliyyət Planı 9 əsas tematik öhdəlik qrupundan ümumilikdə 45 əsas və köməkçi fəaliyyət növlərindən ibarətdir. Qubad İbadoğlu hesab edir ki, Azərbaycan Respublikası açıq hökumət tərəfdaşlığına qoşulmaqla, açıq hökumətin tətbiqi və şəffaflığın artırılması ilə əlaqədar öz fəaliyyətini təkmilləşdirmək, bu sahədə aparılan təcrübə mübadiləsinə və beynəlxalq təşəbbüslərə töhfə vermək niyyətindədir. Bilirsiniz, əslində, təbii ki, gözləntilərimiz özünü doğrultdu. Azərbaycanda ilk dəfə olaraq açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət planının icra vəziyyəti qiymətləndirildi və biz bilirdik ki, bu proqram, bu fəaliyyət planı Azərbaycan üçün yeni olduğuna görə birinci ildə öhdəliklərin yerinə yetirilməsi səviyyəsi yəqin ki, bizim gözlədiyimiz kimi aşağı olacaq. Amma əslində mən sizə deyim ki, yəni indiki şərtlər çərçivəsində nəzərə alsaq ki, yeni proqramdır, hökumət kifayət qədər ambisioz bir plan qoyub ortalığa və eyni zamanda bu planın reallaşdırılması yalnız bir hökumət qolunun və yaxud da bütövlükdə götürəndə icra hakimiyyətinin iradəsindən asılı deyil. Onda demək olar ki, Azərbaycan üçün indiki nəticələr qənaət bəxşdir. Təbii ki, bundan da yaxşı nəticələr ortalığa qoymaq mümkün idi və bizim monitoring dövrümüzdə apardığımız təhlillər, müzakirələr onu göstərdi ki, hökumət orqanlarında hələ bu planla bağlı, bu təşəbbüslə bağlı lazımı qədər nə informasiya, nə də ki, məsuliyyət formalaşmayıbdır. Düşünürəm ki, bugünkü tədbir bu istiqamətdə əhəmiyyətli dəyişikliklərə gətirib çıxaracaq, çünki biz bugün həm də çalışdıq ki, yaxşıları fərqləndirək və pisləri də qeyd eləyək ki, bundan nəticə çıxarsınlar. Çünki bilsinlər ki, bir təşkilatın, bir dövlət orqanının bu məsələyə məsuliyyətsiz yanaşması son nəticədə Azərbaycanın bu fəaliyyətlə bağlı götürdüyü öhdəliklərin səviyyəsinin aşağı qiymətləndirilməsinə gətirib çıxarır. Və bir daha göstərdi ki, biz vətəndaş cəmiyyəti olaraq hökumətlə bu istiqamətdə müzakirələr davam etdirməyə hazırıq. Bu planlar, bu proqramlar vətəndaş cəmiyyətinin dəyərləndirməsi olmadan reallaşdırıla bilməz. Burada vətəndaş cəmiyyətinin yeri görsəndi və biz vətəndaş cəmiyyəti olaraq bundan sonra da bu məsələdə demək müzakirələrin aparılması, dəyərləndirmələrin həyata keçirilməsini təşkil eləyəcəyik. Bu planın özünün müəyyən çətinlikləri var idi. Yəni, bu yalnız birinci il plan olduğuna görə deyil. Plan özü keyfiyyətdə hazırlanmayıb. Planın özündə əvvəlki dövrdən qalan tədbirlər var. Planın özündə ümumiyyətlə açıq hökumət tərəfdaşlığına aidiyyat olmayan məsələlər var. Planın özündə hədəf kifayət qədər geniş götürülübdür və biraz reallaşdırması çətin olan ambisioz fəaliyyətlər var. Mənə elə gəlir ki, bugünkü tədbirdə biz həm də o planın özünün dəyərləndirməsini həyata keçirdik, ən azı planın nöqsanlarını, qüsurlarını da səsləndirmə imkanı qazandıq ki, bu da onu deməyə əsas verir ki, vətəndaş cəmiyyətinin geniş şəkildə və davamlı iştirakı olmadan hazırlanan dövlət proqramları, dövlət planları son nəticədə mükəmməl olmur. Əgər hökumət həqiqətən də mükəmməl planı ortalığa qoymaq istəyirsə, mütləq bunu vətəndaş cəmiyyəti ilə hazırlıq prosesində müzakirə etməlidir. Bəzi dövlət mərkəzi icra hakimiyyətləri və əksər yerli icra hakimiyyətləri ilə bizim deməli əlaqələrimizdə belə bir çətinliklə qarşılaşdıq. Əsas çətinliyimiz informasiya almaq çətinliyidir. İnformasiya vaxtında verilmir, informasiya eyni zamanda verilən informasiya bizi qane eləmir və daha geniş, daha təfsilatlı informasiya, daha konkret olaraq sualın cavabını özündə əksər etdirən informasiyanın əldə edilməsində çətinliklər var. Və bu istiqamətdə daha bir çətinlik ondan ibarətdir ki, bu informasiyalar qanunla internet səhifələrində yerləşdirilməli olmasına baxmayaraq, internet səhifələrində yeniləşmə yoxdur. Uzun müddət elə eyni təşkilatlar köhnə məlumatları saxlayırlar. Və digər bir tərəfdən də başqa bir çətinliyimiz ondan ibarət idi ki, və qeyd etdiyim kimi fəaliyyət planı özü təkmil deyildi. Və təbii ki, zaman da baxımından çətinlik vardı. Qısa bir zamanda bu həyata keçirildi. Metodologiyada bundan sonra təkmilləşdirmə aparmaq niyyətində metodoloji sahədə də müəyyən demək çətinliklərlə üzləşmişdik.